Qulaq as, tamam yadımdan çıxıb, mənim çox vacib bir işim var. Şəhərə gedib, hər şeyə lazımı satacam. Bu da hər şeyə lazım. Həh, sən ağzımı kəstin ki, bu axmaq şeyi düzəldəsən. Axı bu... Axmaq şeydi? Yox. Yox. Sən heç nə başa düşmürsən. Yox. Yox. Bu məhsul bütün dünyanı dəyişəcək. Bütün dünyanı. Bax, bu çimərlik kostyumudur. Qonaqlar ayaqqabları ilə döşəməni buladılar. Hər şeyə lazım, bu problemi də həll eləyəcək. Bir dəqiqə, hələ bu harasıdır? Hər şeyə lazım, bu təbii liflərinin nəticəsində çox gözəl su yopdurur. Bundan başqa, papaq da ola bilər. Amma əvvəlcə onu sıxmaq lazımdır. Qal götür, sənin olsun. Bunu heç kim almaz, heç kim. Məsləhətinə görə sağ ol. Xoşbəxtlikdən mənim hədəf auditoriyam sən deyilsən. Başa düşdün? Gitaranda aparırsan? Hə, mən bir şeir yazdım. Super mega hitdi. Hər şeyə lazımın əla reklamını verəcəm. Hə, hər şeyə lazım, hamıya lazımdır. O dünyada hər şeydən vacibdir. Rədd ol burdan, bəs toxudun, get burdan. Təəssüf ki, ilk gün mən onu sata bilmədim. Hər şeyə lazım əladır. Hər şeyə lazım brenddir. Hey! İkinci gündə bir şey olmadı. Hey! Üçüncü, dördüncü, beşinci də. Və nəhayət. Belə oldu, bəsdir. Artıq kifayətdir, mən gedirəm. Anam haqlıydı, mən fərsizəm. Hey! Əcəb qəşəyin papağım var. Əladır, mən də bundan istəyirəm. Bu şeylə lap xoşuma gəldin. Hey, hər şey lazım hanı? Satdın? Salam, yox, sata bilmədim. Görünür sadəcə mən zamanı bir qədər qabaqlamışam. Bilinçik, fəsəli çox ləzzətlidir. Eh, Cuda, sənsən də, ver gəlsin. Həh, görürsən? Bu nədir belə? Oh, bu nədir? Cəmat hara gedir? Hər şeyə lazım, hamıya lazımdır. Dünyada hər şeydən o lazımdır bizə. Hər şeyə lazım əladır. Hər şeyə lazım brenddir. Bu anı qaçırma. Bu çox gözəl bir libasdır. Bu sirk artisti üçün də çox lazımdır. Kəpənəyi tutmaq üçün tordur. İdmançının da buna ehtiyacı var. Hər şeyə lazım, hamıya lazımdır. Dünyada hər şeydən o lazımdır bizə. Bizə hər şeyə lazım lazımdır. Ha, biznesimiz başladı. Ana, mənəm, salam. Deyirdim, məndə bir şey alınmayacaq. Tez hamınız yığışıb bura gəlin. Tez olun, biz varlanırıq. Nə oldu sənə? Mən bu işi tək başına görə bilməyəcəm. Üz gözünü turşutma.